Bir neçə gün öncə Ermənistanda səfərbərliyi elan olunduğunu göstərən görüntülərdə yaşlılar, hətta qocalar yer almışdı. Bu dəfə Ermənistan ordusuna qadınların cəlb olunmasının video görüntüləri yayılıb. Bu görüntülər sosial şəbəkələrdə də geniş müzakirələrə səbəb olub. Xatırlasaq, görərik ki, Ermənistan tərəfi 44 günlük vətən müharibəsi dövründə də bu cür qeyri-ciddi hərəkətləri ilə yadda qalmışdı. Onlar qocaları, hətta uşaqları döyüş bölgəsinə göndərir, Ermənistan başnazirinin arvadı Anna Akupyanın başlığı ilə yaradılan qadınlardan ibarət dəstə ilə öz çarəsizliklərini göstərirdilər. Bu dəfə də erməni acizliyinin növbəti nümunəsi olan bu görüntülər haqlı olaraq belə bir sualı da ortaya çıxarır. Ermənistanda kişi qalmayıb, yoxsa onlar köhnə siyasətləri qadınlara qabağa verməklə yeni nəyəsə ümid edir? Ətraflı Media Türk TV-nin süjetində. Ermənistan ordusunun dırnaqarası elitar birləşmələri darbadağın edilir. Yəni, Ermənistan müharibədə ən güclü ordu hissələrindən istifadə edirdi, bölmələrindən istifadə edirdi ki, mövqeyləri itirməsin. Amma qüdrətli Azərbaycan ordusu onların elitar hesab etdiyi hərbi hissələrin hamısını darbadağın etdi. Onlar hərbi hissələrin bayraqlarını qoyub, texnikalarını qoyub, əsgər yoldaşlarını qoyub, qaçırdılar. İndi də Ermənistan artıq ordusunu komplektləşdirə bilmir. Əvvəllər də bu problemi var idi. Bu müharibədən sonra da bu problem daha da dərinləşir. Bir, bu müharibədən sonra ordudan kütləvi fərarilik var. Ordudan hər kəs qaçır. İki, əhalisi kifayət qədər deyir ki, ordunu komplektləşdirə bilsin. Ona görə də yaşlılardan istifadə edir. Birinci Qarabağ müharibəsinin veteranlarından istifadə edir. Və son dövrdə qadınlardan istifadə edir. Sərhəd bölgələrində olan rayonların bələdiyyələri maaşla əhalini cəlb edir ki, gündüz postlarda onlar dursun, gecə heç olmasa əskərlər dursun. Yəni belə növbəli sistem bəzi yerlərdə aparırlar. Bəzi yerlərdə isə elə gecə də gündüz də yaşlı nəsli nümayəndələri və qadınlar durur. Ermənistanda kişi qalmışdı, sözün həqiqi mənası. Və Ermənistan heç zaman kişi kimi də hərəkət eləmirdi. Amma həqiqətən də Ermənistanda kişi qıtlığı var, çağırçı qıtlığı var. Gənc insanlar ölkəni tərk edir, böyük köç başlayırdı. Ordu komplektovat olma bilmir, orduya canlı qüvvə yetişərə çatdıra bilmirlər. Qadınları orduya cəlb etmək isə bu sözün həqiqi mənasında bir abaçılıq. Qadınları qabağa vermək və qadınlardan istifadə etməklə öz işlərini keçirmək əməliyyəsi tarixin birinci ermənilərdə olubdur. Bugün də onlar postlara erməni qızlarını və yaxud qadınlarını çıxarırlarsa, onlar öz ləyaqətlərini, heyətlərini satırlar. Axı Ermənistanı nə məcbur edibdir? Nəyə görəsən söz istəmirsən? Biz indi ərazi bütövlüyümüzə təmin edib bölgədə söz və sabitlik yaratmaq istəyirik. Və bölgənin rifahı üçün lazım olan kommunikasiyaların normal işləməsini təmin etmək istəyirik. Və buradan mən erməni xalqın özünə də müraciət etmək istəyirəm ki, ağırımızı başımıza yığın, oturun, normal yaşamaq istəyirsənsə, qonşularla normal münasibətlər qurmağa çalışır.